Paris 2024 yay olimpiya oyunlarında çıxış edən Fransalı DJ Barbara Butch ölümlə hədələnir. Bu barədə o özü məlumat yayıb. 43 yaşlı DJ olimpiya açılış mərasimində Leonardo da Vinci'nin son şam yeməyi ilə müqayisə edilən səhnədə iştirak etdiyi üçün ölümlə hədələndiyini bildirib və polisə şikayət edib. Barbara sonda vurgulayıb ki, o açılışda iştirak etməkdən şərəf duyub. Qeyd edək ki, açılış mərasimi zamanı İsa Peyğəmbərin sonuncu şam yeməyi səhnəsini canlandırarkən Peyğəmbər və onun tərəfdarlarının transgender və drag queenslərlə əvəzlənib. Etirazlardan sonra təşkilatçılar həmin səhnənin görüntülərini YouTube-dan silib və üzr istəyiblər.